Yol nəqliyyat hadisələrinin statistikasına nəzər saldıqda görünür ki, piyadaların iştirakı ilə baş verən qəzalar daha çoxdur. Araşdırmalara görə, əksər vaxtlar günah elə piyadalarda olur. Amma nə olsun, bizdə günah istənilən halda sürücülərin boynunda qalır. Beynəlxalq təcrübədə əgər günah piyadadadırsa, məsələn, keçid var, amma piyada yolu birbaşa keçir və onu maşın vurur. Bu kimi hallarda sürücü heç bir məsuliyyətə cəlb edilmir. Bu, həm də piyadaları daha məsuliyyətli eləyir. Bəs bu qayda ölkəmizdə niyə tətbiq edilmir? Mövzunu əməkdaşlarımız araşdırıb, baxaq. Piyadalar necə deyərlər, ölümə meydan oxuyur. Bir nəfər deyil, iki deyil. 5 dəqiqə müşahidə apardıq. Demək olar ki, əksər piyadalar keçid olduğu halda yolu birbaşa keçir. Yaxın ərazidə piyada keçidləri var. Həyatınızı niyə təhlükəyə atıb buradan keçirsiniz, piyada keçidinə istifadə etmişsiniz? Bura bizə udobnudur, yolumuza yaxındır ona görə. Yüklənəm, evimizə yaxındır bura ona görə. Tələsliyimə görə yəni belə keçdim, normalda istifadə edirik yəni yerli keçidlərdən. Axı bu tələskənliyin sonu məzar ola bilər. Tələsdiyiniz hansı iş həyatınızdan daha önəmlidir? Belə təsəvvür yaranır ki, elə bil piyada zolaqları, yeraltı və yerüstü piyada keçidləri sadəcə şəhərin gözəlliyi üçündür. Baş Dövlət Yol Polis İdarəsindən bildirildi ki, piyadaların iştirakı ilə baş verən qəzaların əksəriyyəti onların ehtiyatsızlığı səbəbindən baş verir. Respublikada baş verən ümumi yol nəqliyyat hadisələrinin 50%-dən artığını məhz piyada vurulması ilə təşkil olunan yol nəqliyyat hadisələri təşkil edir. Bəzi piyadalar yolu keçərkən həddən artıq diqqətsizlik nümayiş etdirirlər. Əlində telefon və yaxud da qulağında qulaqcıq piyada keçidindən keçirlər ki, həmin vaxt onlar ətrafa qarşı tam hissiyatsız olurlar. Bəzən biz müşahidə edirik ki, qara geyimdə işıqlandırılmamış yol sahəsində piyada asta-asta yolu keçir. Piyada nəzərə almır ki, həmin o nəqliyyat vasitəsinin sürücüsü onu görməyə bilər. İndi gələk piyadaların məsuliyyətinin artırılması məsələsinə. Fakt odur ki, cərimə tətbiqi də piyadalara ciddi təsir etmədi. Sanki düşünürlər ki, maşın vursa da günah məndə olmayacaq. Sürücü müalicə etdirəcək, hələ əlavə pul da verib bir müddət məni dolandıracaq. Amma düşünmürlər ki, bəlkə öldüm. Əksər ölkələrdə piyadalar yolu nəzərdə tutulmayan yerlərdən keçərkən maşın onları vursa, sürücü məsuliyyət daşımır. Belə olan halda piyadalar daha ehtiyatlı davranır. Əksər Avropa ölkələrində, hətta qonşumuz Rusiyada belə bu cür hal baş verdikdə sürücü günahkar hesab edilmir və sürücü hansısa bir məsuliyyət daşımır. Sürücülərin də hüquqlarının müdafiə edilməsi və onların günahkar olmadığı halda hansısa məsuliyyətə cəlb edilməsi məncə ədalətli hesab edilə bilməz. Bu baxımdan da növbəti sessiyalarda mən düşünürəm ki, bu məsələnin həlli ilə bağlı qanunvericilikdə müəyyən əlavə və dəyişikliklər edilsə çox yaxşı olar. Millət vəkili bu məsələ ilə bağlı Milli Məclisin növbəti sessiyasında məsələ qaldıracağını bildirdi. Hələlik isə sadəcə cərimələr tətbiq edilir. Xatırladaq ki, sürət həddi saatda 80 km-dən yuxarı olan yoldan keçən piyada 40 manat, sürət həddi aşağı olan yerlərdən keçənlər isə 20 manat cərimələnir. Unutmayaq, həyat insana cəmi bir dəfə verilir. Bu həyatı isə tələskənliyə qurban vermək nə qədər kobud çıxsa da ağılsızlıqdır. Öncə həyatımızı, sağlamlığımızı, təhlükəsizliyimizi düşünək. Qalan bütün işlər sonrakı məsələdir. Əkbər Əlizadə, Seymur Səmədov, Sərdar Əliskəndərli, ATV Xəbər.